Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, Azərbaycanın rayonlarında mayın 29-una dək əsasən gecə və axşam saatlarında şimşək çaxacağı, lokal leysan xarakterli yağış yağacağı, bəzi dağlıq və dağətəyi rayonlarda dolu düşəcəyi ehtimal edilir. Qərb küləyə əsəcək, arabir güclənəcək, çaylarda sululuğun artacağı gözlənilir. Havanın temperaturu gecə 15-20 dərəcə, gündüz 28-33 dərəcə isti. Dağlarda gecə 9-14, gündüz 15-20 dərəcə isti olacaq.